Ağcabədi rayon Şənlik kənd sakini İlqar İbrahimov anadan gəlmə keratodermiya xəstəsidir. Dəri xəstəliyi olan keratodermiya şəxsin ağrı çəkməsinə səbəb olur və yeriməsinə problem yaradır. Sözü gedən xəstəliklə bağlı İlqar İbrahimova ikinci qrup əlillik təyin olunub və o illərlə pensiya alıb. Ailəsi deyir ki, o bütün həyatını həmin o pensiyaya ümid edərək qurub. 6 aydır pensiyası kəsilən əlil hazırda çətin vəziyyətə düşüb. Bu çətinliyi daha çox ailədə böyüyən 3 qız övladı və əlbəttə ki, həyat yoldaşı Sima xanım hiss edir. Elə İlqar İbrahimovun narazılığını da onun xanımı və atası bizə çatdırır. Bax, indi Alaqdan gəlmişəm, gündəliyə gedirəm. Gündə 12 manat işləyirəm. Gedirəm, uşağımın birini götürürəm özümlə. Gedirəm Alağa. Alıb gətirirəm, bunun dava dərmanına verirəm. Biraz elə belə ayın önündən 12 manat nədir ki, dava dərmana verirəm. Bu da işləyə bilmir, yazığım gəlir, ağrıya dözə bilmir. Bax, iməkləyir Allah haqqı o evin içində. Yeriyə bilmir, iməkləyir. İndi Alaqda 10 günlükdür, 10 gündən sonra Alaqda qutaracaq. Mən nə qarayacam, nə tər eləyəcəm. Bunun da 3 uşağı var, 6 aydır pensiyası kəsilib. Yəni, nə ilə dolansın, nə iləsin. Qabaqda pensiya alırdı, açığı. Pensiyadan pensiyaya gedib, dükkandan nəsə götürürdü, sabahda pensiyasından verdi. İndi pensiya almır deyə mağazadan neçəyə də işinə verən yoxdur. 3 dənə də körpü uşağı var. Problemə Ağcabədi rayon mərkəzi xəstəxanasının həkimi Yaşasın Haqverdiyev aydınlıq gətirdi. Xəstə İbrahimov İlqar Telmanoğlu mart ayında tərəfimizdən müayinə olunub və alt sistemə daxil olunmuşdur. Onun xəstəliyi irsi keratodermiya xəstəliyidir. Müayinənin nəticəsi olaraq xəstəyə natamam doldurma cavabı gəlmişdir. Və orada göstərilmişdir ki, əlili təyin edən xüsusiyyətlər 88 nömrəli formada dəqiqləşdirilməmişdir. Tərəfimizdən göstərilən nöqsanlar düzəldiləcək və alt sistemə daxil olacaq. Xəstə öz əlilliyini alacaqdır. Biz də inanırıq ki, həkim dediyi kimi bu problem tezliklə öz həllini tapacaq. Elə onun doğurduğu digər problemlər də.